Sürlüğü bizim milli köreğimizdi. Biz kış aylarında, kış fesliğinde bunu çok pişirdik. Bunu pişirmek için eti kurudurup, yaxşı kış fesli gelince evvel kurudurup, ondan sonra biz o eti pişiririk. Aynı zamanda hamirde yoğururuz, hamiri yoğururuz, yayırıp sonra da sürlüğü çekilir. Bu da sarımsakla, turşuyla yiyilir. Kim necə istiyor, kim necə xoşluyor, o cürə də yeyirlər. Qazanımız da ocaqda qoymuşuq, su, qaynamaq üzrədir. Ət də pişir, hazırdır. Ətin içinə də kim necə istiyor, istəyən kartuşka da atır içinə. İstəməyən təkcə ətlə pişirir. Kim necə xoşluyorsa. Zaxurların milli xoyayı sürüyle hazır. Onu indi bir sürü süfreye verecek. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamışsınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.